1908-ci il avqustun 12-də Lissabonda gənclər və iş üzrə nazirlərin iştirakı ilə keçirilmiş beynəlxalq konfransda hər il avqustun 12-sinin dünyada gənclər günü kimi qeyd olunması qərara alınıb. Tarixən hər bir xalq özünün xoşbəxt gələcəyi olan ümidlərini ilk növbədə gənc nəslə bağlayır. Savadlı, geniş, dünya görüşünə malik gənclərin yetişdirilməsi hər bir ölkə üçün başlıca bir məsələdir. Çünki ölkənin gələcəyi, müqəddəratı indiki gənclərdən asılı olacaq. Hər bir gəncin qarşısında ölkənin hər tərəfini uğurlu inkişafına öz töhfəsini vermək kimi müqəddəs vəzifə vardır. Çünki nəsillər dəyişir, ölkələr inkişaf edir, ancaq ənənələr, milli dəyərlər yaşamalıdır və yaşadılır. Gənc nəslin vətənpərvərliyi, vətənə sevgi ruhunda tərbiyə olunması xalqın rifahının, ölkənin çiçəklənməsinin rəhnidir. Bugün iftiharla demək olar ki, müasir Azərbaycan gəncliyi milli mənəvi dəyərlərini, doğma ana dilimizi, ata-babalardan qalan adət-ənənələrimizi göz bibəyi kimi qoruyub yaşadır. Hər bir xalqın tarixində onun uğurlu gələcəyini quran şəxsiyyətlər var. Azərbaycan xalqı bu günü və sabahı üçün ulu öndərimiz Heydər Əliyevə borcludur. O dəfələrlə qeyd edirdi ki, Azərbaycanın gələcəyi gənclərimizin əlindədir. Hər bir xalqın, hər bir dövlətin gəncləri onun həm günü, həm sabahı olan ümididir.